Hər vaxtınız xeyir. Real intervyu efirdədir. Azərbaycan prezidentinin tapşırığına əsasən bir qrup yerli media nümayəndələri və qeyri hökumət təşkilatlarının rəhbərləri, bloqerlər və ictimai fəallar işğaldan azad olunan Ağdam şəhərini ziyarət ediblər. Onlar Ağdamda bir sıra məkanlarda Ermənistanın törətdiyi müharibə cinayətlərinin nəticələri ilə tanış olublar. Beləliklə studiyamızın qonağı Ağdam səfərindən yenicə qayıdan 2 sahil qəzetinin baş redaktoru Vüqar Rəhimzadədir. Hoş gördük Vüqar müəllim. Hoş gördük, hoş gördük. Əlbəttə mənim ilk növbədə təəssüratlarınızı bilmək istəyirik təbii ki. İllərdir işğalda olan ərazilər media mənsublarının həmişə nəzarətindədir. Həm danışırıq, həm yazırıq bununla bağlı. Ümidlə 30 ildən sonra həmin ərazilərə getmək necə bir hissdir? Çox təşəkkür eləyirəm. Ümumiyyətlə bilirsiniz Azərbaycan ordusunun şücaətliyi, güdrəti və ali başkomandanın belə cəsarəti ilə Azərbaycanın işğal altında olan torpaqlarımız azad olundandan sonra hər bir vətəndaşımızın, hər bir insanın arzu istəyi o torpağa getmək, o müqəddəs ərazilərimizə baş çəkmək və eşidirəm ki, bir vətəndaşlıq missiyası olaraq onu yerinə yetirməkdən ibarətdir. Biz də mən də çox çalışırdım, çox arzulayırdım və bir çox məqamlarda deyək ki, maraqlanmışdım müəyyən aidiyyətli dövlət qurumları ilə getmək və o torpaqları ziyarət etmək. Və dünən artıq bu reallaşdı, bilirsiniz ki, 150-dən artıq ölkənin aparıcı media orqanlarının rəhbərləri və eyni zamanda televiziya rəhbərləri, qeyri-nümayəndələri dediyiniz kimi bloqerlərin və ictimai fəalların iştirakı ilə çox möhtəşəm bir səfər təşkil olundu. Və mən əvvəla səfəri təşkil edənlərə ürəkdən təşəkkür edirəm və doğrudan da çox belə intizamlı, çox məsuliyyətlə və çox hörmətli prezidentimizin tapşırığı əsasında prezidentin köməkçisi Həkmət Əzevin müşayiəti ilə, onun rəhbərliyi ilə isə bilirəm ki, bu səfər çox uğurla reallaşdı həyata keçittim. Mən üçün 30 il ərzində işğal altında olan torpağa getmək və 30 il ərzində işğaldan sonra azad olmuş torpağa bir həsrətlə, bir hər məqamı, hər belə saniyəsini, dəqiqəsini arzulu istəyə ilə belə deyək ki, o torpağı tezliklə görməyi arzumda idim. Doğrudan da çox biz bu günləri mən həqiqətən də mən bir dünən də qeyd elədim, baxmayaraq çox ağırdır, acıdır, acılıdır, zamandır o, o mənzəraları görmək çox çətindir, çox çətindir. Ağdam şəhərinin nə vəziyyətə düşməyini fürs təsəvvür etmək sözlə ifadə etmək çox çətindir. Amma bizim ən böyük qürurumuz, ən böyük sevincimiz ondan ibarət ki, bu işğaldan azad olunmuş torpaqlar, o işğal altında olduğu torpaqlar işğaldan azad olundu. Bizim üçün ən böyük sevinç odur ki, artıq bəli o, o quruculuk, abadlıq işləri reallaşacaqdı, həyata keçiriləcək, keçiriləcəkdi. Və ağdamın ümumiyyətlə mən bu, bu bölgələrdə çox az olmuşam. Mənim uşaqlıq dövrümə belə deyək, gənclik dövrümə təsadüf elibdi o illərdə, o illər və mən o dövrü o, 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 o ərazilərdə çox olmamışam. Digər bölgələrdə olmuşam bəli. Amma Ağdam şəhərində, doğrun da Ağdam şəhərinin tarixi olubdur, Ağdam şəhərinin özünün möhtəşəmliyi olubdur. Ağdam doğrun da Azərbaycanın ən şənkar bölgələrindən biri olduğunu biz daim izləmişik, görmüşük və filmlərdən, qadırlardan və ədəbiyyatlardan oxumuşuq bunların hamısını. Və Ağdama gedib görmək və həqiqətən də o müqəddəs torpaqları ziyarət etmək isə edirəm ki, mənim üçün çox qürurverici haldı, şərəfli haldı. Amma bir daha vurğuluram ki, çox təəssüflər olsun ki, insanlığa sığmayan Ümiyyətlə insan düşünmədiyi dərəcədə o torpaqlara qarşı amansız rəftar olubdur. Mən binaları görürdüm, binanın orta, ortasında, deyək ki, evin ortasında, otağın ortasında 30 il ərzində cücəyərmiş ağacları görürdüm. Bilirsiniz, bu bir sağlam, salamat bina yoxudur. Və həqiqətən də bu Erməni vandalizmin, Erməni faşist xüsusiyyətinin, Erməni vəçliyinin ən nümunəsidir, ən böyük bir nümunəsidir. Dünyanın bir çox ölkələrində müharibələr gedir. Bunlara biz şahid oluruq yaxın şərq ölkələrində. Amma bunu müharibə də demək olmaz. Bu ən böyük bir cinayətdir. ən böyük belə deyək ki, Azərbaycanın qarşı yönəlmiş böyük bir vandalizm siyasətidir ki, ermənlər bunu reallaşdırıblar, həyata keçiriblər və hesab edirəm ki, mən çox həyəcanlı, hətta dünəndən bu günə qədər yenə o belə heç yoxu kimi gəlir mənə, o hislərlə yaşayıram və ağrılı hislərlə yaşayıram və eyni zamanda çox Bir ruslarla yaşayıram. Vaq, belə hələlik mən o bilirsiniz necə getdik, necə gəldik. Vaq hər məqamı biz özüm üçün bir analiz edirəm və doğrudan da mənim üçün bir e, inan, in, inanmırdım ki mən edib görəm və inanmırdım ki həqiqətən də gedim Ağdamın və işğaldan azad olunan torpaqlarımızı ziyarət eləyək və həqiqətən də bu gün onu biz ziyarət eləməylə, dünən getməylə və e, mənim üçün ən şərəfli bir bir siyana, ən bir vətəndaş olaraq müqəddəs bir missiyanı yeritmiş oldum və düşünürəm ki Azərbaycan vətəndaşlarının Azərbaycan dövlətinin gücüylə, qüdrətiylə Azərbaycan yenə də Əsgədam yenə də Azərbaycanımızın ən füsunçur bölgələrindən birinə çevriləcəkdir. Hı -hı. Ağdam memarlıq üslubuna görə bilirik ki, hər zaman fərqlənib Yəli. Qarabağ ərazisində. Ümidlə şəhərə daxil olduğunuzda iç olaraq sizi e, diqqətinizə daha çox çəkən nə oldu? Sizi kədərləndirən nə oldu? Bilirsiniz, biz ilk dəfə ilk daxil olanda bu əraziyə, biz baş Qərvənd kəndində mina təmizləmə əməliyyatını bizə nümayiş etdirdilər və eyni zamanda tank əleyhinə minanın partladılmasını e, göstərdilər. Doğruna nə qədər ağır bir mənzərənin Qarbağ'ın nə qədər ağır bir məşəqqətli olduğunu gözümüz önündə canlandı. Və Ağdamda tikilmiş hər bir binanın özündə bir milli ornamentlikmən hiss elədim, gördüm. Ağdamda hətta sökülüb dağılıb ə, Dram teatrının binasının bir öndə müəyyən, elə ki, divarının müəyyən hissələri qalıbdı. Amma çox gözəl ediblər ki, onun əvvəlki görkəmini də bir foto şəklində ora qoyublar. Ağdamın Milli Dram Teatrının önündə həmin o foto şəkli böyük taxta şəkildə qoyublar. Hər binanın özünün öz gözəlliyi, hər binanın özünün bir tarixliyi vardır və hər binanın özünün bir milli ornamentası oçan deyən nüanslar vardır. Məsələ Ağdam məscidi, Cümə məscidi doğrudan da çox möhtəşəmliyi ilə, Cümə məscidinin özünün çox möhtəşəmliyi ilə belə o türbələrin bizim Ağdam xanlığının o türbələrin inşa olunmuş, onlara məxsus olan o türbələrin biz hamısını ziyarət elədik və çox kədərli odur ki, o türbələr doğrudan da 30 il əvvəlki dördən bu ilə qədər nə qədər baxımsız, nə qədər belə deyək ki, ağır düşmən əlində qaldığını bir bir dil açıp danışmaqıldır. Deyilməyə qalır bax belə deyək. Ona görə də mənim üçün çox maraqlı Azərbaycanın tarixinin böyük bir hissəsini xatırladan və Azərbaycanın tarixinin böyük bir hissəsini özündə ehtiva edən bir mənzərərin mən şahid oldum və dediyim kimi baxırsan binalar yox, amma O köhnə məhəllələr Məhəmmərdə o izlərlə qalır və biz sistemli şəkildə bir şəhərin olduğu göz mündə ön dizanlandı. Vaxtilə necə gözəl şəhər olduğu göz mündə dizanlandı. Və ağdımda birinci şəhidlər xiyabanının yerini artıq belə deyək ki o ərazi təhlükəli bir ərazi olduğundan yaxını icazə olmamadılar getməkmağa və o ərazilər artıq minan alıbdı və o şəhidlər xiyabanı ümumiyyətlə nə dərəcədə bəşliyə ilə üzləşibdi birinci şəhidlər xiyabanı ikinci şəhidlər xiyabanının özü Allahverdı Bağrovun məzarını biz getdik ziyarət etdik digər şəhidlərimizin məzarlarını ziyarət etdik və Həqiqətən də bu insanların, bu ermənlərin insan demək mümkün deyil o adam onlara. Onlar elə bir məxluqlardılar ki, elə bir canlı məxluqlardılar ki, o insanlar bizim çox təəssüflər olsun ki, dünyada belə bir əməl sahibi olan, cəmiyyətdə yaşayan və belə bir əməl sahibi olan belə adamlar var ki, ümumiyyətlə dünya üçün təhlükədir və dünya üçün ziyan verməklə və ziyanverici bir həşərat funksiyasını yerinə yetirməklə məşğuldur. Mənim üçün çox Ağdam səfəri səfərimiz doğrudan da həm yadda qalan, yadda qalmağı ilə, həm zənginliyi ilə, həm tarixi ilə yanaşı çoxlu narahçılıq doğuran məqamlarla dediyim kimi şəhərin nə qədər belə deyək ağır vəziyyətə düşməsinin, şəhərin hələ o müharibəsiz biz onu aldıq. O bu şəhəri deyək ki, onu noyabr sazişindən sonra biz atəşəssiz aldıq. Görün nə qədər burada vəhşiliklər onlar törədibdi. Bir salamat bina yox, bir salamat belə deyək ki, hansısa bir məhəllə qalmayıbdı. Ağazlar məhv olub gedibdi. Yalnız quruq nar ağacları, əncir ağaclarını biz gördük o məhəllələrdə. Oradan da çox ağırdı onu görmək, amma yenə deyirəm, bizim üçün qururludur ki, şərəflidir ki Biz qəlib xalq kimi, qəlib dövlət kimi öz torpaqlarımızı işğaldan azad elədik. Ali Baş Komandanın rəhbərliyi ilə bu bizim üçün təsəbbüb böyük bir təsəbbüdür və düşünürük ki, bir qəlib xalq olaraq da o ərazilərimizi dediyim kimi dünyanın ən möhtəşəm ərazilərindən birinə çevirəcək. Bəy görə məlləm ümətlə bu 30 il işğalı altında qalan ərazilərin bəzisində ermənilər yaşayıblar məsəl üçün. Bələ. Ağdam ümiyyətlə səfəri sizə bunu hansı formada izah elədi? Yəni məskən yaşayış olubmu orada? His olunurdu bu müəyyən ərazilərdə onlar kənd təsərrüfatı ilə məşğul olublar. His olunur məsəl tutaq ki məsciddə, məscidin özündə bilirsiniz ki, bunlar nə qədər məscidi dini, belə məbəddir, abidəni, dini abidəmizi müsəlmanların İslam dininə böyük etiqad olunan o abidənin nə qədər təhkir olunduğunu biz şahid olduq və indi artıq orada abatlıq işləri görülüb, müəyyən işlər görülübdür. Yoxsa da deyək ki, o türbələrin, demək, orada donuzların saxlanması, maleyvanın saxlanması hiss olunur, o, nə vəziyyətə salınıbdı və bir çox yerlərdə E, görünürdü ki, deyək ki, o, ot tayalarının, ot preslərinin olduğunu və ot bağlamlarının olduğunu e, hiss etmək olurdu ki, burada burlar yalnız kənd təsərrüfatı ilə, belə deyək ki, heyvandarlıqla biz çox az qismidə məşğul olublar, amma ümumən yararsız və çox ağır istehkamlar qurublar burada. Doğrudan da bu ağdamın reliefinə görə çox belə deyək ki, genişliyi, yoxşluğu, dağlıq, dağətəyi və bir çox məqamlarda çox kifayət qədər yüksəklikdə olan memarlıq da bir regiondur və bu regionda demək ki, hətta müharibə olmadığı bir məqamda, müharibəsiz bizim onu aldığımız məqamda bir dənə sağlamq bina olmaması, Ağdamın görünnə vəhşilərlə, Ağdam şəhərinin nə qədər vəhşilərlə üzləşdiyini bir daha sübut edir, ortaya qoyur. Ona görə də Ağdamda mən düşünmürəm ki, yaşayış elə yaşayış olmuyubdur. Əsas yaşayış olmuyub. Yalnız kiçik, belə deyək ki, təsərrüfatlarla məşğulublar. Ağdamın kənarında hiss olunurdu ki, əkinçiliklə məyəmmədə məşğul olublar. Belə deyək ki, çox kiçik hissəsində, amma ümumiyyətlə çox bərbad vəziyyətdə, çox bərbad günahqoyurlar və dünya görməldi bu dünya ölkələri, beynəlxalq təşkilatlar və o ermənləri, o insanlığa sığmayan, o məxluqların törətdiyi əməlləri bütün dünya birliyi görməldi və onları müdafiə edən o ölkələr görməlidirlər ki, bu bunların əməlləri nədan ibarətdir. Bu ermənlərin bütövlükdə cəmiyyət üçün, dünya üçün nə qədər təhlükəli bir məxluq olduqlarını bunlar görməldil və bir mənalı şəkildə görürlər də, mənim şübəyim yoxdur, görürlər də. Amma bunlar bunu dilə gətirməyə başladılar artıq. Deməli siz ə, səfər çərçivəsində həm tarixi və mədəni abidələri ziyarət etdiniz, həm qəbirstanlıqları gördünüz, oranın ləzzəti ilə tanış oldunuz. Ümidlə ən çox təsir edən məqamlar hansı oldu sizdə? Yəni kövrəldən məqamlar. Məni ən çox təsir edən 2-ci Fəxr Xiyaban deyilən ərazidə deməli bizim məzarlarımızın qazınıb çıxarılması, yəni bilirsiniz bunu heç bir sözlə ifadə etmək mümkün deyil. Hətta məzarların, o torpaqların qazınıb çıxarıb neçələr öncə qazınıb çıxarılmış torpaqlardan o biləcə insanların nəşini nə məqsəddən çıxardır? Artıq bu insan həyatda yoxdusa, nə qədər aqressiv, nə qədər riyacar, simasız və belə deyək ki, insanlığa sığmayan əməllər sahib olasan ki, belə işləri törədəsən. O ikinci fəxri xiyabanı görəndə birbaşa da mən o qədər pis təsir bağışladı, çox pis təsir bağışladı və insan Ağdam şəhərinin hansı belə deyək ki, yağı düşmənin üzü olduğunu bir daha beynindən gətirdi, xatırlatdı. Dini məbədlərin təhqir olunması, dini məbədlərlə bağlı olan o belə deyək ki, münasibətin Azərbaycan qəssəyə qoyduğu məqsədinə Ermənninin ümiyyətlə bu müqayisə olunmaz dərəcədə bir ağırlıq, acılı mənzərəyə ilə biz üzləşdik. Ona görə də dini məbədlərin təqrir olunması dediyimiz kimi, ümumən ağdamın özünün, o mənzillərin, evlərin uçurulması, dağıdılması, hətta sağlam bir daş qalmayıb orada. Olan o daşları da dağıdıb məhv eliblərindən yersiz burada bunların vəhşi bir qəbilənin yaşadığı heçsa heç yaşamadığı belə bir deyək ki uzun illər uzun illər bax belə deyək ki vəhşirləşmiş bir qəbilənin olduğunu xatırladan o ermənlərin əməlləri bunu xatırlatdı mənim üçün ən böyük təsir göstərən Kifayət qədər təsir idi. Hər dəqiqə bizim üçün həyəcanlı idi. Hər dəqiqə məncə şəxsən mənim üçün həyəcanlı idi və hər an tələsirdim ki, tezliklə keçək bu keçid məntəqəsini və biz əraziyə daxil olaq və hər belə deyək ki, səfərimizdə bizə Ağdam rayon nümayəndəsi bələdçilik eliyirdi və kifayət qədər məlumat verirdi. Ağdam stadionuna bağlı. Bizə ki, məlumat verildi və Ağdam stadionunda sonuncu 93-cü ilin may ayında olan oyunu xatırlatdılar və doğrudan da stadionun hala salınması, stadiondan əsər əlamət qalmayıbdır. Bilirsiniz, bu ermənlərə insan demək olmaz. Bir daha vurğuluram ki, ermənlər elə bir canlı bir məxluqdur ki, yalnız canlı bir həşəratdılar ki, onlar yalnız ziyan vericiliyi ilə, ziyan vermə ilə məşğuldu. Təkcə Azərbaycan üçün yox, elə dünya üçün bunlar təhlükədir. Bunları gətirib bura yerləşdirənlər, təəyyap, yəni ki, məqsədlə şəkildə bunları yerləşdiriblər Tsar Rusiyası dövründən və Azərbaycanla qarşı, ümumiyyətlə bizim ərazilərinə qonşu ölkələrə qarşı, bax bunların bu ədalətsiz münasibətlərini görüblər, bunların iyrənc əməllərini görüblər, düşünürəm ki, bu hüniyyətlə də bura yerləşdiriblər ki, yalnız və yalnız bunlar ziyan versinlər. Mənim üçün çox ağrılı, acılı məqamlar, ağrılı, narahat edən anlar oldu. Dəyiyim ki, ən ağrılı, acılı o şəhidlər xiyabanda o məzarların qazılıb çıxarılması, ümumiyyətlə o məzarların bir çoxlarının yox olması və Allah yerində bağırıb bu bizim məzarını deyirəm. O məzar məs o ikinci fəxr qəbəbində bərpə olunub. Çox bir neçə məzar bərpə olunubdu. Və bu məzarlar da bundan sonra düşünürəm ki, bizim ən böyük müqəddəs abidələrimizlə demək, Şəhrlə məzarlıqdır, şəhidlə qəbəri böyük bir ziyarətqət məhdədinə çevriləcəkdir. Və hesab edirəm ki, bütün ağrı acı zaman-zaman tarixə çevriləcəkdir. Tarixə tarixdə qalacaqdır. Biz Ağdamın işğal olunmasını bu gün də mən qürurla, fəxrlə, şücətlə isə bildirirəm ki, Azərbaycanın işğaldan azad olmuş ərazilərimizin hər bir qarışı bizim üçün müqəddəs bir ziyarətgah çevriləcəkdi. Bu işğaldan sonrakı mərhələdə ilk səfəriniz idi Qarabağa. Ümumiyyətlə bəli, mən Qarabağ zonasında dedim ki, gəncliyimizin o dövrünə düşmüşdü ki, artıq 90-ci illərin əvvəllərində müharibənin başladığı illərə təsadüf eliyirdi və 90-cı illərin sonralarına bu proseslər başlayanda, təbii ki, o zona çox təhlükəli bir ərazi olmuşdu. Və əmmiyyətlə işğaldan azad olunandan sonra mənim ilk səfərim idi və ən yadda qalan səfərimdir. Düşünürəm ki, bundan sonra belə dəfələrlə biz səfərlər eləyə bilərik, çox səfərlər eləyə bilərik, amma birinci səfərin o yadda qaldığı xarakterlərə, xüsusiyyətlərə görə o səfərə əvəz edəcək düşünmürəm ki, səfər olar. Amma insanların bu bir çürə insanlarla da söhbətimiz, jurnalistlərin özlərinin, yerli jurnalistlərin məlumatları, yerli jurnalistlərin o əraziləri də ihtihadından baladli tanışçılığı bizə kifayət qədər daha dolğun məlumatlar verirdi və mən hesab edirəm ki, orada o təbəqədən olan jurnalistlər var ki, Azərbaycanın bütün təbəqələrini əhatə və elə əksilətdir. Müxalifətli, belə deyək ki, Məmnədə iktidar deyərlər, iktidar, iktidarlı, birtərəf jurnalistlər, hər bir Azərbaycan cəmiyyətinin təbəqəsi orada vardı. Hər bir insan öz gözü ilə o işğaldan azad olmuş torpaqlarımızın görməsi hesab edirəm ki, vacib. Bu mənzərənin görünməsi, görünməsi çox vacib şərtlərdən biridir. Biz onu unutmamalıyıq heç vaxt. Bu ermənlərin bu əməllərini heç vaxt unutmamalıyıq və biz təkzə ölkə iç ictimaiyyətinə özümüzün bilməyimiz az, bunu dünya ictimaiyyətinə çatdırmasında ən fəal şəkildə öz mövqeyimizi nümayiş etdirməliyik. Bilirsiniz, kimliyindən asılı olmayaraq parlamentin deputatı, deputat kimi, sirabi jurnalist, jurnalist kimi, bloqer kimi, bloqer kimi, yaxud GHT nümayəndəsi, GHT nümayəndəsi kimi, hər bir Azərbaycan vətəndaşı erməni vəchliyinin iç üzünü açıb dünya ictimaiyyətinə çatdırmasında kifayət qədər fəal olmalı, aktiv olmalıdır. Yəgar mənim biz bilirik ki, Ağdam 10 Noyabr bəyanatına əsasən bir güllə atılmadan 20 Noyabrda geri qaytarıldı. Ümidlə Ağdama səfər edəndə ümid siz özünüz də gördünüz, ora səfər edənlər də deyirlər ki, xarabalıqları xatırladır. Hələ müharibə yolu ilə alınmadı. Yəni geri qaytarıldı. Təsəvvür eləyin ki, müharibə yolu ilə alınsaydı nə baş verərdi? Ümumiyyətlə orada... buna görə biz beynəxalq təşkilatlara, beynəxalq məhkəmələrə müraciət eləmək üçün əlimizdə mən düşünürəm ki, kifayət qədər faktlar var. Kifayət qədər faktlar var. Ona görə ki, əvvəla müharibə aparılsaydı da orda bir sağlam normal binə qalmayıbdı. Yəni hər bir şey dağılıb, müharibəsiz məyəni mənada dağıdıblar o insanlar. Elə bir ehkamlar e e e quruqlar, elə bir özləri üçün səngərlər, elə bir qazıqlar dağı dağıdıb bütün hər şeyi Bütün infrastrukturu ümiyyətlə dağıdıblar. Ancaq tanımaq olur ki, deyək ki, bu ağdam dramadiyat teatrının binasıdır. Yoxsa da ki, bu ağdam icra hakimiyyətinin vaxtı ilə binası olubdu. Yoxsa bir də orada yalnız Cümə məscidinin qalması, o minarələrin qalması, onlar məqsəd şəkilində saxlayıb öz strateji hədəflərinə çatmaq üçün müəyyən mənada öz belə deyək ki, ərazini nəzarət altında saxlamaq məqsədi ilə bax o Cümə məscidini onlar o məqsədinə. Yoxsa qalan hər bir şey dağılıb. Hər bir şey talan olunub, sökülübdü. Biz bu günləri böyük imkanlarımız var və biz təbii ki, bunu da atacağıq dövlət tərəfindən, dövlət başca cənab prezidentimiz tərəfindən, aidiyyətli dövlət qurumları tərəfindən hökmənbə, hökmən bu əməlləri törətmiş və Azərbaycana küllü miqdarda ziyan vurmuş bu cinayətçilərin beynəlxalq məhkəmələr qarşısında cavab verməsini və bu təzminatın ödənilməsini təşkil etmək çalışmalıyıq və buna nail olmalıyıq. Bilirsiniz, müharibə olmadan biz ağdamı deyək ki, 1 Noyabr bəyanatından sonra, üçtərəfli bəyanatdan sonra 20-də çox düzgün qeyd etdiniz. Noyabrda işğaldan azad olunması, hətta qeyr-müharibəsiz, atış deyək ki, ölüm itim olmadan biz bunu əldə elədik. Bu çox böyük, lazımi, çox qərar idi və cənab prezidentimiz tərəfindən çox düşünülmüş və lazımi qərar idi ki, bu imzalandı bu üçtərəfli bəyanat imzalandı və Azərbaycanın bütün mənafəyi orada qorundu. Həm insan tələfatının, əlavə insan tələfatının olmaması və bütövlükdə Ə, hətta bütün bunlar olduğu halda yenə Ağdam Ruhlar şəhərinə bənzəyir. Elə bilirsən ki, burada neçə illər, belə deyək ki, uzun illər, uzun illər döyüşləri özündə ey, xatırlayan bir mənzərəni yaradıblar bu yermənlər. O qədər vahşiliklə törədiblər. Buna görə də biz bütün sahələrdə hüquqla beynəlxalq məhkəmələrə, beynəlxalq təşkilatlar qarşısında və onların bu təzminatının ödənilməsi bu məsuliyyəti qarşı Azərbaycan ərazisində sürətlədikləri bu cinayətin deyək məsuliyyətini cinayət mə aidiyatı dövlət qurumları tərəfindən qaldırmalıyıq və onların ciddi cəzalanmasına nail olmalıyıq və eyni zamanda dəymiş ziyan hesablanmalı və bu ziyanın ödənilməsi Ermənistan dövləti qarşısında beynəlxalq təşkilatlar tərəfindən qaldırılması çox vacib məsələlərdən biridir. Bu bilirsiniz bu vəhşiliyin adı yoxdur. Bu vəhşilik insanlığa Hı. sıxmayan bir vəhşilikdir. Bu vəhşilik bəşər tarixi üçün böyük bir ləkədir. Ümumiyyətlə dünya tarixi üçün böyük bir ləkədir bu ləkəni beynəlxalq təşkilatlar da, beynəlxalq tribunallar da, hərbi məhkəmə ümumiyyətlə məhkəmələr də, beynəlxalq məhkəmələr də lazımi hüquqi, siyasi qiymətini verməli idi. Çox sağ olun Viqar müəllim. Təşəkkür edirik studiyamıza gəldiniz və təsəvvüratlarınızı bizimlə bölüşdünüz. Biz media orqanlarının, qərbi hökumət təşkilatlarının Ağdam səfərini 2 Sahil qəzetinin baş redaktoru Viqar Rəhimzadə ilə birlikdə müzakirə etdik. Sağ olun.